Ümummilli lider Heydər Əliyevin fəlsəfi baxışlarına görə azərbaycançılıq milli mənsubiyyəti, milli mənəvi dəyərləri qoruyub saxlamaq, eyni zamanda onların ümumbəşəri dəyərlərlə sintezindən, inteqrasiyasından bəhrələnmək deməkdir. Azərbaycançılıq milli həmrəyliyimizin ən vacib istinad mənbəyidir, bünövrəsidir. Gecələr verilişinin bugünkü buraxılışında da biz məhz azərbaycançılıq məfkurəsindən, milli həmrəyliyimizdən danışacaq. 20-ci əsrin sonlarında ölkəmizin yenidən əldə etdiyi dövlət müstəqilliyini, bərpa etdiyi dövlətçiliyini mövcud ictimai-siyasi böhran şəraitində qoruyub saxlaya bilməsi və inkişaf yoluna qədəm qoyması məhz Ulu Öndər Heydər Əliyevin uzaq görən və müdrik siyasəti sayəsində mümkün oldu. Ümumilli lider Heydər Əliyevin adı müstəqil Azərbaycan dövlətinin memarı kimi tariximizə qızıl hərflərlə əbədilik həkk olundu. Azərbaycan xalqı həm Sovet dövründə, həm də müstəqillik dövründə Ulu Öndərin sayəsində öz tarixinin ən mühüm nailiyyətlərini qazanıb, başqa sözlə desək, ən böyük uğurlarımız xalqımızın böyük oğlu, dahi şəxsiyyət Heydər Əliyevin liderliyi və müəllifliyi ilə ərsəyə gəlib. Respublikamızın hər tərəfli yüksəliş illəri kimi tariximizə daxil olmuş bu dövrdə hələ Sovet İttifaqının tərkibindəykən Azərbaycanın gələcək siyasi müstəqilliyinin bünövrəsi yaradıldı. Zaman Heydər Əliyevin nə qədər böyük siyasətçi, strateq, uzaq görən və tədbirli dövlət başçısı olduğunu tarixi zəfərimizlə sübuta yetirdi. Verilişimizin bugünkü qonağı millət vəkili, tarix elmləri doktoru professor Anar İskəndərovdur. Anar mənim, xoş gördük sizi. Xoş gününüz olsun. Bugünkü mövzumuz milli həmrəylikdir. Bugünkü mövzumuz azərbaycançılıqdır. Mən istəyərdim ki, ilk növbədə elə ondan başlayaq. Azərbaycançılığın mahiyyəti, azərbaycançılıq məfkurəsinin o fəlsəfi dəyərləri, əsas istiqamətləri nələrdir? Azərbaycançılıq nədir? Demokratik prinsiplərə əsaslanan milli dövlət quruculuğu uğrunda aparılan mübarizə azərbaycançılıq ideologiyasıdır. Və Azərbaycan xalqının da taleyində bugün çox rahat və səmi işlətdiyimiz Azərbaycan sözü o qədər də rahat olmayıb. Azərbaycançılıqdan əlavə Azərbaycan sözü. Biri basurman deyib, biri müsulman deyib, biri tatar deyib. Biri hətta ərazi olaraq Şərqi Zaqafqaz ifadəsini işlədirdi. Amma 19-cu əsrin sonu 20-ci əsrin əvvəlləri üçün Cümhuriyyət liderləri, eyni zamanda Azərbaycanın Əlibəy Hüseynzadəsi, Əhməd Bay Ağayevi və eyni zamanda Cümhuriyyət liderləri ilk dəfə olaraq yəni bu ifadəni Azərbaycan türkləri, Azərbaycan müsəlmanları bu ifadələrini Azərbaycan tarixinə gətirdilər. Və heç də təsadüfi deyil ki, 1918-ci ilin mayında ilk dəfə olaraq tarixdə dövlət Azərbaycan adlandı. Dövlət Azərbaycan adlandısa, artıq bu Azərbaycanı quran kimlərdir? Artıq müsəlman ifadəsi yox, basurman ifadəsi yox, tatar ifadəsi yox. Artıq azərbaycançılıq fikri, məhkvirəsi yox, fikir ortalığa atıldı və təsadüf deyil ki, bu fikir 20-ci əsrin əvvəlləri üçün yarandı və ən nəhayət 70 illik Sovet dönəmi və Sovet dönəmindən ilk dəfə olaraq bunu Azərbaycan tarixinə bir ideologiya kimi gətirən ümumilli lider Heydər Əliyev oldu. Elə Heydər Əliyevin Naxçıvanda olan dövrdə bütün çətinliklərə baxmayaraq xalqı vahid bir gücə çevirməyi, əgər o Naxçıvanı vahid bir gücə çevirə bilməsəydi, Naxçıvanı saxlama mümkün idi mi? Yox. Və ondan sonra isə elə 92-93-cü illərdəki olan hakimiyyətin ən böyük çətinliyi nə oldu? Türkün Türkdən başqa dostu yoxdur, dövlət dağıldı. 93-də və Heydər Əliyevin yenidən gəlişi və gəlişinə qədər bəli Naxçıvanda üç rəngli bayrağın qaldırılması, Sovet sosialist ifadələrdən yəni imtina olması, yeni Azərbaycan partiyasının yaradılması, Cümhuriyyət ənəmlərinə bir qayıdır. Həm də siz görün, yəni yeni Azərbaycan partiyasının ideologiyası, hakim ideologiya hansı idi? Azərbaycançılıq ideologiyası. Və Azərbaycançılıq ideologiyasının fəlsəfəsindən nə durur?
Lap köhnə dinlənsək, rəngindən, irqindən, cinsindən, siyasi mənsubiyyətindən asılı olmayaraq kim burada yaşayırsa, o azərbaycançılıq ideologiyasına xidmət eləməlidir. Elə 44 günlük müharibə onu bir mənalı olaraq göstərdi ki, Azərbaycanda kifayət qədər millətlərin nümayəndələri yaşayır, ancaq onların ideologiyası hansı ideologiyadır? Azərbaycançılıq ideologiyadır. Çünki onlar Azərbaycan uğrunda mübarizə aparırlar. Və elə Heydər Əliyevin Sovet dönəmindəki olan rəhbərliyində də elə bir ki, onun ilk işartıları var idi, amma Sovet ideologiyası bu imkanı vermirdi. Amma 90-cı illərdən sonra bu ideoloji qoyuldu. Və ya eləsə Heydər Əliyev Naxçıvana gəlməmiş, amma Naxçıvanda ilk dəfə olaraq sərhədlərin dağıdılması. Təbii ki, burada başqa siyasi məqsədlər də vardı, amma xalq ilk dəfə olaraq nəyi arzuladı? Arzuladı ondan ibarət oldu ki, Çar Rusiyası dövründə zorla Azərbaycan iki yerə bölünüb, amma hər iki tərəfdə danışanların dili bir, dini bir, məzhəbi bir, arzusu bir, istəyi bir, həm də axı tarixdən də bir təcrübə məlumdur. Xiyabani hərəkatı, Pişəvər hərəkatı, bütün bunlar onu göstərdi ki, bütün Azərbaycan xalqı Şimali Azərbaycanın tərkibində olmasa da, amma ideologiya vahid bir ideologiyadır. İdeologiyanın başında Azərbaycançılıq durur. Bütün Azərbaycanları bir çətir altında birləşdirən vahid bir ideologiya, bax, vahid bir məhzud. Çox, çox gözəl bir fikir. 44 günlük müharibə qədər hər bir Azərbaycanlı, hər bir Azərbaycanlıya arzusu nə idi? Gün o günsün, Qarabağ azad olsun. Qarabağ azad olundu. Azad elədik. Qəhrəman Azərbaycan əsgəri Müzəffər Ali baş komandan bunu etdi. İndi bugün düşüncəmizdə nə var? Bugün artıq realla Azərbaycanın tarixi torpaqlarında mübarizəni dövlət başlığı irəli atır və tarixçilərin biz yallarında borcu nə ibarətdir? Onu dünyaya çatdırma. Dünyaya çatdıracağımız nə olmalıdır? Dövlət başlığı 44 günlük qələbə ilə bağlı deyirdi ki, qələbənin ikinci şərti məsələnin tarixliyin və hüquqliyini dünyaya çatdırmaq. Bəli, biz çatdırdıq Qarabağ Azərbaycan torpaqı. Bu gün də biz nəyi çatdırmalıdır? Qərbi Azərbaycan, tarixi Azərbaycan torpaqlarıdır. Və Qərbi Azərbaycanda bu gün yaşayamayan, amma tarix boyu, min illə bu yaşayanların ideologiyası Azərbaycançı ideologiyası var. Və ya bu gün Xudafərindən, yəni kənarda yaşayan 10 milyonlarla Azərbaycanlı arzu istəyi nədir? Onlar bizim arzu istəyimizdir. Dövlət başta dedi ki, bir halda Azərbaycanlı, mən bütün Azərbaycanlıların prezidentiyəm və onların mübarizəsinə hər cür dəstək vermək hazıram. Bütün bunlar nə deməkdir? Bu Azərbaycançılıq ideologiyasından doğur. Yəni o ideologiya heç bir fərq qoymadan Azərbaycan dövlətinin sərhədi daxilindədir. Azərbaycan dövlətinin sərhədindən çox uzaqda Kərkük türkləridir. Və ya heç sizə sual edirəm hamiyə. Bugünə qədər biz Təbriz deyəndə, Bakı deyəndə bir fərq görmüşük ki, hər ikisi əzizdir. Heç vaxt beynimizə belə şey gəlmir ki, Təbriz bizdən uzaqdadır. Biz elə bilirik ki, elə Süleyman Rüstəmin yazdığı kimi, bəli, yəni Təbriz ürəyimizdədir. Yəni onu o məhəbbəti çıxartmaq olmaz. Bax, Azərbaycançılıqdır. Yəni onu kimsə zorakı şəkildə ora salmayıb. Və ya Cənubi Azərbaycanın elə bir şəhəri varmı ki, biz o şəhər haqqında Şimali Azərbaycan şəhəri haqqında bildiyimizdən az bilək? Əsla. Əsl olamaz. Və biz Səfəvi dövləti haqqında danışanda, yəni o dövlətin hər bir uğuru bizim uğurumuzdur. Bizim tariximizdir. Biz deyəndə ki, bəlkə də Azərbaycan tarixçiləri bu dövrəyə gəlib çatanda deyir ki, mənə bir imperiya göstərin, Amu dərya, Sır dərya, Fərat dərya, Gürcüstan. Bütün bu ərazi hökmədən Azərbaycanlı olub. Və bugün o Azərbaycançılıq da bir ideologiya kimi, həm də türkçilik ideologiyasını biraz da inkişaf elətdirən və biraz da gücləndirən ideologiyadır. Məsələn, bəzən bəzilərinə belə gələ bilər ki, bir halda ki, əgər bütün bu türk dövlətlərini birləşdirən türkçülük varsa bu Azərbaycançılıq nə diyor? Azərbaycançılıq da yəni bir Azərbaycan xalqının türk dostluğu, qardaşlığı, birliyi öz yerində. Amma Azərbaycançılıq da onun ən gözəl bir çiçəyidir, gülüdür ki, həm də Azərbaycanda bugün belə deyək də, türk müsəlman, amma elə müsəlman da var ki, bu Azərbaycan, o türk deyil, bu Azərbaycançılıq onları birləşdirir, həm birinci Qarabağ müharibəsi, həm də ikinci Qarabağ müharibəsi göstərdi ki, həqiqi mənə də göstərdi ki, kimlər Azərbaycanda yaşayırsa,
onlar Azərbaycanı vətən bilirlər və min illər boyu bu vətənin müstəqilliyi üçün, demokrati bir dövlətə çevrilməsi üçün, düşmən işğaldan azad inkişafı üçün böyük qatqıları olub, xidmətləri olub, onlar iştirak ediblər bu prosesdə bir mənalı. Həm də bir mənalı olaraq ümumilliyidir Heydər Əliyevin bu sahədə xidməti müstəsnadır. Yəni, vaxtı ilə ideologiya kimi, bir düşüncə kimi ortalığa qoyuldu 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində. Amma 20-ci əsrin sonu 21-ci əsrin əvvəllər üçün Heydər Əliyev bu ideologiyanı hakim ideologiya çevirdi və İqtidar Partiyası olan Yeni Azərbaycan Partiyasının ideologiyası da Azərbaycançılığın üzərində qurulub və bugün Azərbaycan cəmiyyəti və bugün Azərbaycanın dövlət başçısı Ali Başkomandanında bu ideologiyanı, bu düşüncəni artıq bizim marağımızda olan arzu istəyimizdə bütün əraziyə çox uğurla, həm də sülh yolu ilə yayır. Və bütün bunlar nə deməkdir? Vaxtı ilə ki, Cənubi Qafqaz üçün danışıq dili, ünsiyyət dili, vasitə dili, Azərbaycan dilidir. Artıq 21-ci əsrin bu illərində də biz bunu hiss edirik. Bugün Azərbaycanın dövlət başçısı dünyanın harasına gedirsə, bir onun şəxsiyyəti simasına Azərbaycana bir hörmət görürük. Vaxtı ilə də Heydər Əliyev, SSR-in Nazirlər Səviyyə Sədrinin birinci müavini olanda, siyasi bir üzvü olanda artıq Azərbaycan haradır? Bir şəxsin simasında kiçik Azərbaycan böyük bir gücü tanırdı. Ancaq bugün artıq təkcə biz ərazicə, xəritədəcə kiçik bir Azərbaycanın yox, böyük bir Azərbaycanın vətəndaşı kimi qururla biz bunu hiss edirik, görürük. Və Azərbaycançılıq ideologiyası həm də nəyi son nəticədə bizə gətirib çıxardır? 30 il nəyin arzusunu dedi, Qarabağın azad olması, o ideologiya, o düşüncəni belə reallığa çevirdik Qarabağ Azərbaycanda. Bugün Qərb Azərbaycanla bağlı o düşüncə mümkündür, Böyük Azərbaycan üçün onda nail olabiləcək və ən nəhayət son nəticədə ən böyük arzu istəyimiz nədir? Böyük Azərbaycan və Böyük Azərbaycanın onda mübarizədə biz uğurla gedirik. Və mən əminəm ki, hakim ideologiya, bütün xalqın arzu və istəyini özünə reallaşdıran bu ideologiya son nəticədə təkcə Cənubi Qafqazda yox, bölgədə yox, dünyada Azərbaycanı ən sivil dövlətlərin sırasına çıxaracaq. İnşallah. Təşəkkür edirəm, Anar müəllim. Çox sağ olun. Mövzumuzu Beynəlxalq Multikulturalizm Mərkəzində ekspert Araz Qurbanovla davam etdirəcək. Dünya Azərbaycanlılarının həmrəyliyi günü Azərbaycan xalqının birlik şüarının ilham qaynağıdır. Bu bayram dünyanın 70-dən çox ölkəsində yaşayan 50 milyondan artıq Azərbaycanlılarla əlaqələr qurmaq, onlar arasında birlik və həmrəylik yaratmaq işində mühüm rol oynayır. Dünya Azərbaycanlılarının həmrəylik gününün qeyd edilməsi artıq bir zəruri ehtiyac kimi qəbul olunur. Çünki dünyada yaşayan bütün Azərbaycanlıların bir vətəni olduğu kimi, milli birliyə də böyük ehtiyacı var. Müasir dövrdə həmrəylik günü Azərbaycan diasporu üçün olduqca mühüm bayrama çevrilir. Artıq həyat tərzinə çevrilən multikulturalizm siyasəti, ölkəmizdə yaşayan bütün xalqların bu bayramı özünün milli bayramı kimi keçirməsinə imkan yaradır. Ulu Öndər Heydər Əliyevin 2001-ci ildə dediyi, mən həmişə fəxr etmişəm, bugün də fəxr edirəm ki, Azərbaycanlıyam sözləri bizim hamımız üçün birlik şüarı, vətəndaşlıq qayəsidir. Mən həmişə fəxr etmişəm, bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Araz müəllim, xoş gördük sizi. Xoş gördük. Araz müəllim, bugünkü verilişimiz azərbaycançılıqla bağlıdır, həmrəyliyimizlə bağlıdır. Elə ilk sualı da elə bununla başlamaq istəyərdim. Azərbaycançılıq bizim üçün nədir? Vüqar müəllim, siz həm də ali məktəb müəllimi kimi belə bir eksperiment apara bilərsiniz. Auditoriyada tələbələrə kim Azərbaycan vətəndaşıdır sualını versəniz, təbii ki, auditoriyanın hamısı, tələbələr hər biri əlini qaldıracaqdır. Onlara kim Azərbaycanlıdır sualını verdikdə isə başqa xalqlar nümayəndələr olan tələbələr istisna olunmaqla yerdə qalanlar əllərini qaldıracaqdır. Onu demək istərdim ki, Azərbaycançılıq bizim həyat tərzimizdir və o bugünün, dünənin ənənəsi deyildir. Ümumilli lider Heydər Əliyev Azərbaycançılıq məfkurəsini gündəmə gətirəndə həmin dövrlərdə etnik-dini münasibətlərin tənzimlənməsinə dair digər modellər də mövcud idi.
Lakin məhz azərbaycançılığın ictimai-siyasi gündəmə gətirilməsinin əsas səbəbi bu ideyanın bizim Azərbaycan xalqının ənənəvi yaşam tərzi olması və tarixi köklərə bağlı olmasıydı. Tarixən Azərbaycanda bilirsiniz, biz həmişə bunu təkrar edirik ki, nə etnik zəmində, nə dini zəmində qarşı durma olmayıb və xalqlar arasında... Ümumiyyətlə, multikultural dəyərlərə malik olan bir... Bəli, amma mən qeyd edim ki, Azərbaycançılıq ənənəsi formalaşanda multikulturalizm belə deyək, siyasəti hələ də mövcud deyildi. Çünki multikulturalizm siyasətdir. Azərbaycançılıq isə həyat tərzidir. Bu həyat tərzi xalqlar arası, dinlər arası polikultural əlaqələrə söykənir. Yəni, mədəniyyət mübadiləsinə, birgə yaşayış normalarına, birgə yaşayış tərzinin formalaşımına söykənir və tarixən bu ənənə bugünə kimi davam etməkdədir. Əgər diqqət yetirsəniz, Azərbaycan Respublikası Konstitusiyasının birinci maddəsində qeyd edilir ki, Azərbaycan Respublikasının dövlət hakimiyyəti, hakimiyyətinin mənbəyi Azərbaycan xalqıdır. Burada Azərbaycan xalqı dedikdə heç də etnonim nəzərdə tutulmur. Yəni, etnik, dini, irqi, sosial, siyasi mənşəyinə asılı olmayaraq bütün Azərbaycan vətəndaşları bu anlayış ətrafında cəmləşir. Azərbaycanlı ifadəsi isə ilk növbədə coğrafi mənsubiyyət bildirir. Və biz bugün Azərbaycanlı dedikdə Azərbaycanda yaşayan bütün xalqların nümayəndələrini, o cümlədən Azərbaycan türklərini də bu anlayışa daxil edirik. Azərbaycanlı anlayışı bizi birləşdirən, Azərbaycanda vətəndaş birliyini, milli birliyi, etnik birliyi təmin edən, ictimai sabitliyi təmin edən əsas amillərdən biridir. Azərbaycançılıq eyni zamanda sərhədlərimizdən kənarda yaşayan soydaşlarımızı da vahid, mən deyərdim ki, bir bütünlüyünü ortaya qoyan həm də bir ideologiyadır, həm də bir konsepsiyadır. Tamamilə doğrudur. Çünki Azərbaycanlı kəlməsinin həm də coğrafi mənsubiyyət bildirdiyini deyəndə biz tarixi Azərbaycan ərazilərini nəzərdə tuturuq və təbii ki, təkcə Azərbaycan Respublikasında deyil, onun hüdudlarından kənarda tarixi Azərbaycan torpaqlarında yaşayan soydaşlarımızı da biz Azərbaycanlı kimi tanıyır, onları Azərbaycanlı kimi qəbul edirik. Ümumiyyətlə, Azərbaycançılığı bir ideologiya olaraq götürsək, 31 dekabrı bu ideologiyanın həm də bir simvolu olaraq qəbul edə bilərik də biz, yəni dünya Azərbaycanlıların həmrəyliyini nə bir çağırış simvolu olaraq. 31 dekabr, yəni sərhədlərin götürülməsi, sərhədlərin dağıdılması aksiyası Azərbaycançılıq məfkurəsinin təzahürlərindən biridir. Çünki məhz bu Azərbaycançılıq bu ad altında olmasa da bu yaşam tərzi, bu ideya qeyd etdiyim kimi Azərbaycanda tarixi köklərə malikdir. Hətta Sovet rejimi dönəmində də biz bu ideyanı, bu məfkurəni özümüzdə yaşatmışıq. Məhz ona görə də bu ənənəyə sadiq qaldığımız üçün də ümumili lider Azərbaycançılıq məfkurəsini bayaq qeyd etdiyim kimi ictimai-siyasi gündəmə gətirmişdir və biz bugün də onun bəhrəsini görürük. Qeyd etmək istərdim ki, multikulturalizm siyasətinin Azərbaycan modelinin davamlı, uzunömürlü və təsirli olmasının ən böyük səbəbi isə, ən böyük səbəbi onun məhz Azərbaycançılıq məfkurəsinin, Azərbaycançılıq ənənələrinə söykənməsidir. Əgər diqqət yetirsəniz, Qərb dövlətlərində də multikulturalizm siyasəti tətbiq olunmuşdur. Onlarda da deməli etnik, dini münasibətlərin, miqrantlarla münasibətlərin tənzimlənməsində bu siyasətdən istifadə olunmuşdur. Lakin həmin siyasət o dövlətlərdə tarixi ənənələrə, xalqların yaşam tərzinə söykənmədiyi üçün və burada deməli ayrı seçkilik elementləri olduğu üçün o həmin dövlətlərə davamlı olmalıdır. Araz bəy, çox maraqlı bir məqama toxundunuz. Elə mən bu barədə bir fikir münasibətinizi öyrənmək istəyərdim. Çox maraqlı qeyd edirsiniz ki, bəli, yəni o əslində multikulturalizmi bir baxış olaraq, bir yanaşma olaraq, yəni qərbdə yəni formalaşan bir konsepsiya oldu. Amma sonrakı mərhələdə tamamilə haqlısınız ki, yəni onlar özləri bundan haradasa imtina elədilər. Yəni bu özünü həmin cəmiyyətlərdə tapa bilmədi, göstərə bilmədi. Amma bax bizdə isə bu əsrlərdən bəri bu xoşgörülü davranış, loyal münasibət, əslində anlayışla qarşılamaq, müxtəlif xalqlara münasibətdə, müxtəlif dinlərə münasibətdə bu bizdə gənənəkdən, kökdən gələn bir şeydir. Və bunu çox maraqlı bir məqamdır ki, dövlətlərimizdə, imperiyalarımızda da görürük. Yəni istər böyük imperiyalar olsun, məsələn Xəzər xaqanlığının özü mənə elə gəlir ki, bunun ən bariz, ən ideal nümunəsi hesab oluna bilər. Yəni müxtəlif
xalqların, müxtəlif dinlərin nümayəndələrinin bir yerdə yaşaması və ya Şirvanşahlar dövləti çox maraqlı bir model qoyur ortaya və ya eyni zamanda Səfəvilər və ya bir tərəfdə Səlcuqilər, Osmanlılar və ya böyük dövlətlərimiz. Əvvəl sizin sol sualınızdan başlayayım. Azərbaycan ərazisində mövcud olan xristiyan abidələrini götürsək, doğrudur, biz onları Qafqaz Albaniyası, daha doğrusu Qafqaz Albaniyası həvari kilisələri, məbədləri kimi tanıyırıq. Amma bir məsələni biz xüsusilə vurğulamalıyıq ki, bu kilisələrin böyük əksəriyyəti məhz tarixi Azərbaycan ərazisində müsəlman dövlətlərinin mövcud olduğu dövrlərdə inşa edilmişdi və xristiyanların ixtiyarına verilmişdi. Hətta qorunurdu da. Bəli, hətta qorunurdu, qanunla qorunurdu da. Məsələn, başqa bir misal deyə bilərəm ki, Səfəvilər dönəmində də bu proses davam etmişdi və bu təkcə İslam dininin əhli kitab anlayışının nəticəsi deyildi. Eyni xüsusilə burada yaşayan xalqlar arasında qarşılıqlı birgə yaşayış normalarının bəhrəsi idi. Mən xüsusilə qeyd edim. Siz bayaq Qərbi multikulturalizm modelindən danışdınız. Bu, o da bizim azərbaycançılıq deyəcəyim fikirlər də ideyə ilə bağlıdır. Aparteiddir, segregasiya var, sonra adaptasiya var, assimilasiya var. Bunlar hamısı bütövlükdə multikulturalizm modellərindən biridir. Amma azərbaycançılığın, qeyd etdiyim kimi azərbaycançılıq ənənələrinə söykənən Azərbaycan multikulturalizmin ən böyük uğuru onun inteqrasiyaya söykənməsidir. Yəni, xalqlar, dinlər arasında mədəniyyət mübadiləsinin, birgə yaşayış normalarının formalaşması. Biz bunun nəticəsini... İmumbəşəri dəyərlərlə inteqrasiya. Bəli, biz bunun ən gözəl nəticəsini 44 günlük müharibədə ərzində gördük və bəzi qonşu dövlətlərimiz, xüsusilə Ermənistan, Azərbaycanda yaşayan xalqların nümayəndələrinin hərbi əməliyyatlarda iştirak etməməsini, eyni zamanda Azərbaycanda separatizm meyillərinin yayılmasına çox çalışmışlar. Məhz o Azərbaycanda olan xalqlar birliyi, məhz Azərbaycanda olan dinlərarası xoşgörü, dinlər arasında olan sağlam münasibətlər onların bu səylərini, bu cəhdlərini ifşa etdi və biz bugün əminliklə deyirik ki, biz özümüzü, milli qəhrəmanlarımızı, qazilərimizi, şəhidlərimizi nə etnik mənsubiyyətinə görə, nə də dininə görə ayırmırıq. Azərbaycançılıq məfkurəsi dünya azərbaycanlılarının vahid ideya ətrafında birləşməsini özündə təcəssüm etdirir. 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü isə bu məfkurənin ən vacib simvoludur. 50 milyonluq Azərbaycanlının tək ürək, tək yumruq kimi birliyinin, həmrəyliyinin simvoludur.